Ötən günlərdə Azərbaycanın Londondakı səfirliyi İran meyilli radikal qüvvələr tərəfindən zəbt edildi. Daha çox narahatlıq doğuran məqam ondan ibarətdir ki, dini siyasi alətə çevirib Azərbaycanı da İranın nüfuz dairəsinə salmaq istəyənlərə ölkəmizin içində də dəstək verən nankörlər tapılmaqdadır. Yüz illər öncə Azərbaycanı Rusiya ilə birləşərək iki yerə bölüb istismar edən bir ölkənin qulu olmaqdan danışırıq. Milyonlarla həmvətənlərimizi öz dilində təhsil almaqdan məhrum edib. Azadlıq sevdalısı Azərbaycanlıları dar ağacından asıb, sonra İslamın müqəddəs dəyərləri ilə manipulyasiya edən bir xain rejimdən danışırıq. Azərbaycanın həm birinci, həm ikinci Qarabağ savaşında Erməniyə dəstək verən, Şiəliyə əlində bayraq edən, amma Şiə qardaşlarını öldürən düşmənə yardımlar göndərən, Azərbaycana nota verib haqq savaşından qorxutmağa çalışan ikiyüzlü dırnaqarası bir İslam hakimiyyətindən danışırıq. Amma nə yaxşı ki, Azərbaycan xalqı tükü tükdən ayıran, pislə yaxşını daima seçə bilən bir xalqdır. Ən əsası və ən sevindiricisi də odur ki, İranın millətçi Fars Molla təbliğatı din pərdəsi altında yayılmağa nə qədər çalışsa da, milli düşüncə həm Güney, həm də Qüzey Azərbaycanda o qədər də güclənir. Güney Azərbaycanda ürəkləri vətən eşqi ilə döyünən həm dininə, həm də torpağına bağlı olan insanların sayı da durmadan artır. Həm də İran Molla rejiminin onları asması, öldürməsi təhlükəsi fonunda artır. Vətəninin azadlığın həsrətini sətirlərə tökən Güney Azərbaycanlı soydaşlarımızın bizə göndərdiyi oxuduğumuz yüzlərlə mesaj da bunlara misal çəkilə bilər. Sizlərə video görüntülü mesajlardan birini təqdim edirik. Əgər amaç vətəndirsə, biz ölümə sevdalıyıq. Quranı tutun, övladınıza deyin, öp altından keç, vətən uğrunda öl deyə şuarlar səsləndirilən Məhərrəm mərasimində bu və ya bu kimi sözlər onu göstərir ki, həm dinini sevib, həm də torpağına bağlı olmaq olar. Öz vətən eşqini dini mərasimdə belə dilə gətirmək olar. Dininin buyurduğu haqqı, ədaləti kimlərəsə qulluq etmədən qorumaq olar. Haşiyə çıxaraq qeyd etmək istərdik ki, bax, əsl İslam budur. Çünki İslam sevgi dinidir. İslam qardaşı qardaşa düşmən edən deyil, ümumilli bir amal uğrunda birləşdirən dəyərdir. Videonu göndərən şəxsin tam kimliyi bizə məlum olmasa da bir şey məlumdur. Bu videonun bu şərhin arxasında bir fikir var və fikirlərə əsla güllə işləməz. Dəyərli soydaşlar, burası Maçı Cüneyi Azərbaycanımızdır. Ləşkəri Aşurayı Azərbaycan orada Məhərrəm mərasimi təşkil edibdir və Güney Azərbaycanımız ləhinə bəzi milli şüarlar da səslənilir. Orada deyilir ki, biz kimik? Orada toplanan, yığılan soydaşlarımız da deyirlər ki, Güney Azərbaycan. Bunları diqqətə almalıyıq və soydaşlarımızı açıqlamalıyıq ki, İran rejiminin bizə dayatmaya çalışdığı məzhəbi anlayış yanlışdır. O məzhəbi anlayış ki, ermənilərə dəstək verir. Rusiyaya dəstək verir, Çinə dəstək verir, amma Türkiyəmizlə, can Türkiyəmiz və can Quzey Azərbaycanımızın əleyhinədir. Bunları diqqətə almalıyıq və millətimizin bütün kəsimlərinə milli hərəkətimizi və millətçiliyi yaymalıyıq. Təşəkkürlər. Bu can da bağışlasın. Bura festivaldır, bura
səngər eləşən Ajuray Azərbaycandır. Qorxmayın ki, bizə bir şey olar. Quranı tutun, evladınızə deyin, öp günən, altından geç, vətən uğruna öl günən. Belə bir ana öl günən, bizim böyün torpağa iyi-iyi doğranlar lazımdır. Hamımız anasız, öz yerinizdə dəyərlisiz, amma vətən mənə oğul desə nə dərdim? Biz bənirləyən başında çox asıq aydın bir cümlə yazmışıq. Yazmışıq ki, əgər amac vətəndirsə, biz ölümə sevdalıyıq. Əgər də eşidirlər, geçsinlər, desinlər, ölümlə təhdid eləməsinlər. Biz bu vətən yolunda ölməni çox sevirəm, öldürməyən namərddir. Nə qorxumuz var, nə də başımız var. Hər gündəki öz milli şuarımızı, öz bu ləşkərə Aşuray Azərbaycana aid olan vətənsevər şuarımızı deyəcəyik və mərasimizə də oğullar son verəcəyik. Ey millət, ey vətənlər, ey vətənsevənlər, ey ləşkərə Aşuray Azərbaycan, biz kimik? Biz kimik? Bir ölərik. Bir ölərik. Şəhid qılınmaz. Şəhid qılınmaz. İndi bura haran torpaqdır ki, sən belə ağlayırsan? Bu bizim Cəbrailimizdir, bu bizim Xudafərimizdir, bu qədim Azərbaycan torpaqdır. Bu ulu, otaylı, butaylı Azərbaycanın birləşdirən müsav körpüsü. Əgər amac vətəndirsə, biz ölümə sevdalıyıq. Yaşasın Azərbaycanımız və Azərbaycanı sevənlər. Allah bu dövləti, bu ölkəni, bu məmləkəti, bu milləti, bu bayrağı qorusun inşallah. Bir yolumuz da Təbrizdədir. Təbriz də Azərbaycandır.